Salam değerli izleyicilerimiz. Bugün cephede dövüşlerimiz devam ederken, reşadetli ordumuz yeni zaferler kazanmaya devam ederken, birdenbire bir nefer bütün ülkenin gündemi oldu. Ama bu aksakalın hiç kim yüzünü görmemişti. Bir ayakkabısını görmüştüler, birdeki müdafiye nazirine ihanet elediği, yani bağışladığı, askerlerimiz için köçürdüğü 180 manatı. Ama bu aksakal kim idi? Bak kim idi bu aksakal? Salam aleyküm. Salam aleyküm. Aksakal adınız nedir? Hikmet Musayev, Hikmet Muharremoğlu. Bəli, biz həmin şəxsi axtardıq, tapdıq, gəldik. Hara gəldik? Hansı kənddir Hikmət baba? Baş Güngürt. Bəli. Neçə yaşınız var? Şəkir rayonunun Baş Güngürt kəndi. Neçə yaşınız var Hikmət baba? 69 yaş, abay 27-sində bitir 69. Maşallah, Allah ömür versin. Elə bura daxil olarkən görürsünüz başımızın üstündə Azərbaycan bayrağı, Hikmət babamızın üstündə başqa bir bayraq var. Nə bayraqdır bu? Bu bölgədən gələn bayraqdır. Döyüş qanlı, döyüş zonasından gələn bayraqdır. Bu qanlı bayraqdır. Sağ olun. Bəli. Bu ianədən sonra bu işini, bu əməlini görən hərbiçilərimiz gəldilər Hikmət babamızın ziyarətinə. Düzdürmü Hikmət baba? Bəli. Və bu bayrağı da özlərinlə gətirdilər. Dedilər ki, Hikmət babamıza bugün, onsuz da bu adam bugün öz pulundan keçib göndərirsə, deməli bu adama nə geyim lazım deyil, nə ərzaq lazım deyil. Bu insan dünya malına tox insandır. Elə bunun üçün ən böyük hədiyyə bu üç rəngli bayraq ola bilər. Bəli, sağ olsunlar, sağ olsunlar. Bizim İlham Əliyevin də Allah canını sağ eləsin, Türkiyənin də Allah canını sağ eləsin ki, bizə yardım edir, kömək eləyir, hamı köməkdir. Hamı kömək. Bəli, bugün Azərbaycan artıq bir yumruq kimi bir olub. Bəli. Yaşlısından cavanına qədər hamı bir olub. Bəli. Bax Hikmət baba, sizi kimi ağsaqqallarımız olandan sonra biz məğlub ola bilərikmi? Xeyr. Torpaqlarımızın bir qarıcı, onların bir qarıcı bizə lazımdır. Bizə öz torpağımız lazımdır. Danış Hikmət baba, danış. Ürək sözlərini den. Denəş, danış. Dedim bəli. Sağ olun. Bax insanların reaksiyası nə oldu? Nə dedilər? Bax sizi tanıyandan sonra, biləndən sonra. Biləndən sonra o boyda zəhlər gəlir, xaricdən tutmuş zəhlər gəlir. Baba ilə biraz da yaxın olaq bayrağımızın altında. Hansı ki bütün Azərbaycan artıq bu gün bu bayrağın altında birləşir. Bəli. Orduda olanlar, olmayanlar, fərqi yox, hamımız hazır. Hazır. Bugün əynimizə hərbi geyimimizi geymişik və hamımız öz növbəmizi gözləyirik ki, gedək vətənimiz uğrunda, tək vətənimiz Azərbaycan uğrunda döyüşək. Bəli. Bizim Hikmət babalarımız çox olduqca, inşallah bizlərim çiyini yerə dəyməz, ay baba, düzdürmü? Dəyməz Allah qoysa, Allah köməkdir, Allaha qurban olum, Allah çox kömək eləsin, ya Rəbbi, ya Allah. Can ay baba, can, gəl səni bir maç edeyim üzrünə. Can, sağ ol. Can, Allah can sağlığı versin. Bu ayaqqabılardan yenə də hələ də əl çəkməyibsiniz. Xeyr, dursun da. İstəmirsiniz mi təzə ayaqqabı? Tezələr var, o qədər gətiriblər. Gətirdilər ayaqqabı. Valla, ev doludur. Valla. Çünki izləyicilərimiz bizi, biz sizdən soruşmasaq, təklif eləməsək. Hamı kömək eləyibdir. İzləyicilərimiz bizi asıb tutar ki, deyər, getdiniz babaya gördünüz ama ayaqqabı hiç təklif eləmədi. Yox, var, çoxdur. Biliblər, gətiriblər, var çox, ev doludur. Bak, izləyicilərimiz indi sizi... Produkta, hər bir şeyə gətiriblər. Bundan sonra sizi ziyarət eləməyə gəlmək istəsələr, sizin narahatçılıq verməzlər ki? Xeyr. Çox adam çünki sizi görmək istəyəcək. Ha, çox gəlirlər. Gəlsinlər mi yenə? Bəli, nə qədər var. Gəlmək istəyən gəlsin. Amma çox əziyyət çəkirlər. Bəli, uzun yoldur. Çox əziyyət çəkirlər, valla, çox. Bəli, aşağıda siz əlaqə nömrəsini görürsünüz, ağsaqqalı tapmaq istəyən, gəlmək istəyən. Gəlsin, bax, görsünlər, bir şirin söhbət eləsinlər. Çox əziyyət çəkmədinlər, valla, mən xəcalət çəkirəm, valla. İnşallah torpaqlarımız alınsın, gedəcək mi Qarabağa bir yerdə? Bəli, Allah qoysun. Ayaqlarınız aparır mı siz, aparacaq mı? Bəli, piyada gedərəm. Piyada? Bəli, yorulmuram valla mən. Cavanlarımız, baxın, belə ağsaqqallarımız varsa, inanın gözünüz arxada qalmasın, rahat. Gedək, döyüşək və bəli. Düşmən tapdağından azad eləyək. Bəli, doğma tapdağlarımız, doğma vətənimiz. Bəli. Sağ ol, ağsaqqal. Gəl bir dənə belə, eləyək. Ürəklə soldatlara salam deyirəm, hamısına salam. Haradan, hansı kənddən? Şəkin Baş Güngürt kəndindən salam deyirəm. Babamız arxamızdadır. Bəli.